Xaricdəki soydaşlarımız daim milli birliyi nümayiş etdirərək bütün imkanları ilə dövlətimizə, xalqımıza dəstək olublar. İkinci ildir ki qeyd olunan zəfər günündə də bunun bir daha şahidi olduq. Bu günlə əlaqədar ayrı-ayrı ölkələrdəki diaspor təşkilatları, Azərbaycanlıların koordinasiya şuraları və Azərbaycan evləri müxtəlif formatda tədbirlər təşkil ediblər. Azərbaycanın Sankt-Peterburqda fəaliyyət göstərən diaspor təşkilatının sədri Vaqif Məmişov deyir ki, bu tədbirlər Azərbaycan diasporunun birliyinin göstəricilərindəndir. Hansı ki, bu birlik dünya azərbaycanlılarının Şuşada keçirilən 5-ci qurultayından sonra daha da kütləvi xarakter almağa başlayıb. Azərbaycan xalqının cəmiyyətinin 5-ci qurultayı oldu Şuşa şəhərində. Burada cənab prezidentin Allah canı sağ olsun hamımızı bir yerə yığdı. Bütün dünya azərbaycanlılar bir yerdə oldu. Bu bizə təkan verdi. Gün gəlmiş ki, zəfər gününü öz ölkəmizdə burada qeyd eləyək, sevinək xalqımızla. 2 ildir keçiririk bu bayramı. Sankt-Peterburq şəhərində də bunu keçiririk biz burada. Bəzi regionlarda bunları keçiririk. Bugün Azərbaycan xalqı ən xoş günlərini diasporla birgə qeyd eləyir. Daim çiyin-çiyinə bir olmağımız diləyi ilə. Nəzrin Malik, Kamran Soduyev, Telesəhər.